Gözünün ağı qarası bir qızın var, Aygül qız xanım. Gecə gündüz də çalışırsan. Niyə onu 9-cu sinifdən çıxarıb əlsiz ayaqsız edirsən? Çünki 9-dan çıxarılan uşaq əlsiz ayaqsızdır. Nəysə, mən yəni geri qaytara bilməyəcəm, o qız 9-u da qutarıb, bunlar da oxumayıblar, amma burada mesaj olsun. Heç olmasa 11-ə qədər bu uşaqlar oxumalıdırlar. Tamam, universitetə girməyəndən sonra hansısa peşə təhsilinə və s. yönləndirə bilərsiz. Erkən nigahın ümumiyyətlə əleyhinəyi barbarda bağırırıq. Olmaz, olmaz. Uşaqların həyatını məhv etmək olmaz. Onları gələcək parlaq həyat gözləyir. Öz çirkin əməllərinizə qurban edib, qaranlığa qərq etməyin. Etməyin. Tamam, nə düşünürsən anası? Verdiniz, nişanladınız. Qız deyirdi ki, mən istəmirəm. Düzdür? Deyirdi də, deyirdi ki, mən bu oğlanı istəmirəm. Yaxşı, anası sən bilərsən. Mən özümə deməmişdim, mən özümə qonşulara, amma hamısını deyib ki, mən istəmirəm oğlanı. Qorxurdu bəlkə də mənim. Qorxurdu. Dost olmayıblar. Burada biraz başqa bir məsələ var. Çox güman ki, oğlan iqtisadi cəhətdən daha yaxşı bir ailədədir. Və ana da fikirləşir ki, qızım xoşbəxt olsun, ona görə oğlan da nişanlansın. Amma... Deyir, özümüzə tay adamıdır, imkan cəhətdən yəni. Biz bu məsələni biraz ictimailəşdirək. Orada kvadrant qalır, saatlardan qalır, burada kvadrant qalandılar. Burada kiraya yaşayırlar, eləmə? Hanım, eşdirsiniz bizi. Son bir gündə 4 qız evdən qaçıb. 14 yaşında, 15 yaşında, 16 yaşında, ikisi də burada. Get-gedə də bu hallar çoxalır. Mən deyim, bu qızın, bu xanımın qızı niyə evdən qaçıb? O, arzularının dalınca qaçıb. O, daxil olmaq istədiyi ali məktəbin dalınca qaçıb. O, sevgilisi üçün darıxı bən qaçıb. Ali məktəbin ardınca qaçan biraz tez qaçardır. Niyə mən sizə deyim? Bunlar, bu tipli ailələr təhsili olsun ki, çoxalır. Rayonlarda çoxalır, kətlərimizdə çoxalır, şəhərlərimizdə çoxalır ki, tez qızı ərə verək. Bu qız nadincdir, bu qız mən saxlaya bilməyən qüsusiyyətlə və s. bəhanələrlə. Bir sual. Və? Oğlanı istəmir, başqa istədiyi oğlan var orada. Bir sual, bəli, ora gəlir. Bir sual, ora, onun cavabını anadan ala. Amma qız Gül xanım, Gül qız xanım, burada... Yəni, düzünü demək, onsuz da qızın gələcək Fatimə kimi bütün gerçəkləri danışacaq. Qızının öz istədiyi vardımı? Yəni, özün istədiyi vardı, amma siz onu məcbur başqasına verdiniz. Öz istədiyi yox idi. Mən demirdi, düzün axtarsın, telefonlanma istəyirdi. Problem burdadır. Dizin yazışı vardı. Oğlanı, nişanlını yazışırdı? Elə bir telefonla kim nəsə yazışır, deyəndə kim nə yazışırsan, deyirdi İsmail ilə, nişanlımla yazışırıb. Mənə demirdi. Bəlkə də rəfiqəsi ilə, bəlkə də başqa bir. Bəlkə də hədə bir rəfiqəsi ilə. Bir Arzadın rəfiqəsi vardı, Yevilaqdan. O, bizə də gətmişdi onu. Axırıncı dəvə gələndə paltarını da verdi ona, götdə apardı, bir gətirmədi onun paltarını. 16 yaş çox uşaqdır. Mən təcili, hər kəsi mənimlə birlikdə səfərbər olmağa çağırıram. Ortada yoxa çıxan 25, 30, 40, 50 yaşlarında birisi deyil. 16 yaşlı bir uşaqdır, 16 yaşlı. Xayiş edirəm hər kəsdən.